Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sabiq MT'nin polkovniki təhlükəsizlik üzrə ekspert İlham İsmail'in oğlu Cavidən İsmailzadə saxlanılıb. Oxu24.com Qafqaz İnfo istinadən bildirir ki, 1990-cı il təvəllüdlü İsmailzadə Cavidən İlham oğlu Interpol xətti ilə Çexiyada tutulub. Hazırda həmin ölkənin hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. İlham İsmail saytımıza açıqlamasında bildirib ki, oğlunun sərhəddə sənədlə bağlı problemi yaranıb. Hazırda vəkili problemi həll edir. Qeyd edək ki, Cavidən İsmailzadə barəsində Azərbaycanda 2016-cı ildə cinayət işi başlanılıb. O, cinayət məcəlləsinin 178.3.2-ci maddəsi ilə ittiham olunur. Belə ki, Cavidanın tanınmış şəxslərin etimadını qazanaraq iş qurma qadı ilə 970 min avro pul mənimsədiyi iddia edilir. Həmin ərəfədə o, Almaniyada olub. Buna görə də Interpol axtarışına verilib.